2 fevral Azərbaycan Gənclər Günüdür. Tarixin hər bir xalq özünün xoşbəxt gələcəyə olan ümidlərini ilk növbədə gənc nəslə bağlayır. Bu baxımdan sağlam düşüncəli və savadlı nəslin yetişdirilməsi hər bir ölkə üçün ən başlıca məsələdir. Çünki ölkənin gələcək müqəddəratı indiki gənclərdən asılı olacaqdır. Nəsillər dəyişir, ölkələr inkişaf edir. Lakin ənənələr, milli dəyərlər yaşayır və ölkənin hər tərəfli inkişafına hər bir insan öz töhfəsini verməlidir. Gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunması onun mənsub olduğu xalqın rifahının ölkənin seçilməsinin rəhnidir. Bugün böyük iftiharla demək olar ki, müasir Azərbaycan gəncliyi milli mənəvi dəyərlərimizi, doğma ana dilimizi, ata-babalardan qalan gözəl adət ənənələrimizi öz bəbəyi kimi qoruyub yaşadır. O öz həyatını qurarkən ilk növbədə müstəqil Azərbaycanın bu günü və gələcəyi haqqında düşünür. Əməli fəaliyyətində yüksək vətəndaşlıq hisslərinə malik olduğunu nümayiş etdirir. Həmçinin hər bir xalqın tarixində onun borclu olduğu şəxsiyyətlər vardır. Azərbaycan xalqı isə bu günü və sabahı üçün ulu öndərimiz Heydər Əliyevi borcludur. Ümumilli liderimiz həmişə xalqını arxalanır, onun gəncliyinə böyük ümidlər bəsləyirdi. Dəfələr də qeyd edirdi ki, Azərbaycanın gələcəyi gənclərin əlindədir. Həyatı boyu Respublikaya rəhbərliyinin bütün dövrlərində ulu öndə sağlam düşüncəli gəncliyin bu dövlətə sahib dura biləcək bir nəslin yetişməsinə xüsusi əhəmiyyət verirdi. Bugün Azərbaycanın gəncliyi ölkəmizin sabahı yalnız Prezident İlham Əliyevlə bağlıdır. Öz həyat və yaradıcılığını xalqına, vətəninə və dövlətinə həsr etməyə hazır olduğunu əməli fəaliyyəti ilə sübut etməyə çalışır.